Əziz dostlar, deməli bu gördü Ərriyyatdır, uzaqda görünən Gənclər Şəhərciyi, Akordun binaları kimi tanıdığımız deməli Abşeron Gənclər Şəhərciyi, Bakı-Sumqayıt şosesi və bu da bizim deməli inşa elədiyimiz binalar, yəni yerləşdiyi ərazini sizə tanıtmaq üçün dedim bunları. Deməli 2019-cu ilin dekabrın 20-sində təməlini başlamışıq, bismillah eləmişik, başlamışıq inşa eləməyə. Birinci blok, bax, gördüyünüz kimi tam hazırdır. İkinci blok həmçinin, yəni beton işlərini nəzərdə tuturam, dəmir qəlib işləri yekunlaşmaqdadır. Üçüncü blokun üstündə dayanmışam, 12-ci mərtəbəsi betonlanıb. Dördüncü blok, 5-ci blokunda hal-hazırda betonu gedir. Bax, belə bir vəziyyət. Bir il, tam bir il ərzində gördüyümüz